Beləliklə dostlar, biz istərdik ki, elə hazırda 16-cı, 17-ci və 18-ci tirajın qaliblərini sizlə bir yerdə təyin eləyək. Vurğulayaq ki, bu işdə yenə bizə təbii ki, süni intellekt kömək eləyəcək və biz qalibi seç düyməsini sıxdıqda qalibimizin mobil nömrəsinin son 2 nömrəsi bağlı olmaqla ekranda göstəriləcək və biz sizlə birlikdə həmin nömrəni biləcəyik ki, günün qalibi kimdir və bir daha vurğulayım ki, bizim də xüsusilə burada Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq Lotereya Komissiyasının 5 üzvü var. Xoş gəlmisiniz dəyərli dostlar. Biz sizlə birlikdə indi seçəcəyik bu günün əsas şanslı qaliblərini. Əgər hazırıqsa 16-cı, 17-ci və 18-ci tirajın iPhone 17 sahiblərinin həftənin ilk günündə 3 iPhone-u hədiyyə edəcək. Görək dostlarımız kimdir? Və artıq biz qalibi seç düyməsini görürük. Sıxaq qalibi seç düyməsini. Ondan geriyə sayacağıq sizlə birlikdə və görəcəyik ki, bu günün şanslı qalibi kimdir? 8, 7, 6, 5, 4, 3, 2, 1, 0. Bəli dostlar, biz qalibimizi artıq görürük. Təbrik eləyirik. 16-cı günün qalibi 55 482 13 mobil nömrəli bizim istifadəçimiz qalib oldu. Bir daha nömrəsini xatırladım. Hə, 13 imiş. 55 482 13 nömrəli bizim qalibimiz məhz ilk günün 16-cı günün qalibi oldu. Təbrik edirik. Keçid olaq 17-ci günün tirajının qalibinə. Görək 17-ci gündə bizim qalibimiz kim olacaq? iPhone 17-ni kim bizdən hədiyyə qazanacaq? Bir daha vurğulayım ki, bizim qaliblərimiz ötən həftə sonunun qalibləridir. Buyurun, qalibi seç düyməsini sıxaq və görək kimdir bizim şanslı qalibimiz? 8, 7, 6, 5, 4, 3, 2, 1, 0. Alqışlayırıq dostlar və 17-ci tirajın qalibi 55 268 45 mobil nömrəli istifadəçidir. Təbrik edirik bir daha. Nömrəsini vurğulayım. 55 268 45 nömrəli dostumuz 17-ci tirajın elə iPhone 17 sahibi oldu. Keçid alaq 18-ci tiraja və görək 18-ci gündə kim olacaq bizim şanslı qalibimiz? Çox maraqlıdır. Qalibi seç düyməsini sıxaq. Ondan geriyə birlikdə sayaq və 10 saniyə sonra bir nəfər iPhone 17-nin sahibi olacaq. 7, 6, 5, 4, 3, 2, 1, 0. Təbrik eləyirik. Növbəti qalibimiz 55 239 70 mobil nömrəli istifadəçidir. Bir daha xatırladım nömrəsini 55 239 70 mobil nömrəli dostumuz 17-ci, daha doğrusu 18-ci tirajda bizdən iPhone 17-ni qazandı. Hər üç qalibimizi təbrik edirik dostlar və onlara uğurlar arzu edirik. Siz də şanslarınızın bol olmaq üçün elə indi şans paketlərini aktivləşdirə və növbət həm gündəlik tirajlarımızda, həm həftəlik tirajda, həm də final tirajında hədiyyə qazana bilərsiniz. Gələn canlı yayımlarda görüşənədək. Xudahafiz.